İspanya Krallığındakı səfirlikdə Dünya Azərbaycanlılarının Həmrəylik Günü münasibəti ilə bayram tədbiri keçirilib. Tədbirdə Madriddə və İspanyanın digər bölgələrində yaşayan azərbaycanlılar iştirak edib. Mərasimdə çıxış edən səfir Anar Məhərrəmov həmvətənlərimizi qarşıdan gələn 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl münasibəti ilə təbrik edərək, onlara ölkəmizin inkişafı naminə göstərdikləri fəaliyyətlərində uğurlar arzulayıb. Həmrəylik gününün tarixindən və əhəmiyyətindən bəhs edən səfir, bu əlamətlər günün ümummilli lideri Heydər Əliyevin adı ilə bağlı olduğunu və 1991-ci ildən itibarən Azərbaycan xalqının böyük qürur hissi ilə qeyd etdiyini vurğulayıb. Diplomat xaricdə yaşayan soydaşlarımızın problemlərinin həlli istiqamətində aparılan məqsədyönlü siyasətin nəticələri barədə geniş məlumat verərək, Prezident İlham Əliyevin Dünya Azərbaycanlılarının qurultayında etdiyi çıxışlarında ölkəmizin milli maraqlarının qorunması, təbliği və Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması baxımından diaspor təşkilatlarının fəaliyyətinin gücləndirilməsini xüsusi vurğuladı. Daha sonra tədbir iştirakçıları milli təamlarımızdan dadıblar, balacalara isə yeni il hədiyyələri təqdim edilib. Tədbirdə 2017-ci ilin Azərbaycanda İslam Həmrəyliyi ili elan edilməsi ilə əlaqədar 4-cü İslam Həmrəyliyi oyunlarının açılış mərasiminə həsr olunan video çarx nümayiş etdirilib. Xəyalə Məmmədova, Aygün Əliyeva, Hümbət Məmmədov, Azərtac, Madrid.